Salam əziz müştərilərimiz, yeni mallarımız gəlib, paçkalarını yeni açırıq. Hər cür çeşid koftalarımız gəlib. Baxın, belə çeşidlər də yeni gəldi, razmirlər də, çeşidlər də, fərqli-fərqli modellər də çoxdur. Ünvanımız Sədarət Ticarət Mərkəzində 5-ci sıra, 2-ci korpus, mağaza 20. Bu cür jaketlər də yeni gəlib. Hər cür kofta çeşidləri var, gəlib əldə eləyə bilər Samsundan. Bu cür yubqalar gəlib. Belə yubqalar da razmirləri ilə də, baxın, paçka ilə. Bundan da nə qədər istəsəz götürə bilərsiniz. Bir dənə icazə ver, zəhmət olmasa. Baxın, belə yubqalardır. 050-771-93-55 əlaqə nömrəmizdir. Qalın yün yubqalardır qış üçün. Onlar 15 manat. 5 manatdan gəlib əldə eləyə bilərsiniz Samsunu. Kurtkalar 15 manat. Baxın, bu cür yubqalardır, koftalardır. Yəni seçim çeşid çoxdur mağazada. Gəlin, baxın, seçin götürün hamısını. Belə bir koftalarda hamısı 5 manatdır. Gəlib əldə eləyə bilərsiniz Samsunu. Fərqli çeşidlərimiz də çoxdur. Hər cür kofta çeşidi var. Baxın, belə çeşidlərimiz də 5 manatdır. Kapşonkalı üst geyimləridir. Baxın, bu cür çeşidi 25 manat. 30 manat aldığınız kapşonkalardır, vitrovkalardır. Hamısını 5 manatdan əldə eləyə bilərsiniz. Sədərəkdə 5-ci sıra, 2-ci korpus, mağaza 20. Yeni gələn mallarımızda hər gün mallarımız gəlir. Hər gün çeşid çeşid fabrika mallarda, hamısı da çeşid çeşid. Rəngləri ilə. 5 manatadır, hamısı 5 manatdır. Götür də, çıxart götür, o rəngdir. Ondan bir dənədir, yoxdur ondan, qutarıb. Bir dənə qalıb, çıxart götür onu da, ver. 5 manatdır. Hamısı 5 manatadır. Bax, bu cür çeşidlərdir. Bütün rayonlar, Azərbaycanın hər bölgəsinə çatdırılmamız var. Topdan çatdırılmadı. Nə qədər istəsə, seçim də çoxdur, çeşid çoxdur. Fərqli növlər də var. Hər cür kofta çeşidləri var. Hər cür. Bax, belə çeşidlərimiz də var. Koftalar çoxdur, seçim çoxdur. Mağazamıza yaxınlaşın. Bu cür, baxın, qalın modellərimiz də. Hamısı çeşid çeşid. Fərqli-fərqli növlərdir. Bu cür qalınlardır. 5 manata gəlib əldə eləyə bilərsiniz. Qalın angolkalardır. Topdan satış qiymətlərdir bizdə. Azərbaycanın hər bölgəsinə mal çatdırılmamız var. Əlaqə nömrəmizdən əlaqə saxlayın. Səhifənin girişində də var. Instagramda da, YouTube-da da səhifələrimizin hamısında var. Yeni çeşidlərimiz çox. Hər cür kofta çeşidləri də var. Baxın, paçka ilə gözünün qabağında açıram. Axırsa seçib götürürsün. Nə qədər istəsə seçib götürə bilərsin. 5 manat. 5 manatdan əldə eləyə bilərsiniz. Kofta seçimləri çoxdur. Baxın, bu cür koftalarımız da var. Hər cür kofta çeşidi var. Hər cür. İstəyən götürə bilər. Bax, belə preslə də götürə bilər. Tək-tək də əldə eləyə bilər. Qoy, bunu açsın. Bax, ondan sonra. Nə gözəl bir şeydir, ay Allah. Nədir belə? Vitrovkadır da. Belə vadalaskalar da var. Hər cür çeşidlər var. Hər cür vadalaskalardır, koftalardır. Nə qədər istəsəz, hamısı da qalın qışmallardır. Hamısı qalındır. Bəli. Baxın, belə çeşid koftalarımız da gəlib. Götür bax da, götür bax, bibi. Bu cür çeşidlər də gəlib. Baxın, bu cür koftalar da var. Qolları çox qəşək. Əlimdən alır. Qoy çəkim, ondan sonra götür də. Heç olmasa. Götür, götür, yaxşı götür, bunları çəkərim. Baxın, belə koftalar da var. Onlar 5 manatdır. Hamısı 5 manatadır, yeni gəlib. Götür, bibi, götür, yaxşı götür. Bu cür vadalaskalar da yeni gəlib. Bax, belə vadalaska da var, götür. Ala, verdim sənə, hə. Götür. Bu cür vadalaskalar da yeni gəlib. Müştərilərimizin çoxusu hər il bu maldan bizdən alıb. Bax, 5 manatadır, yeni gəlib. Çox müştərilərimiz bilir, bu cür vadalaskalar satmışıq həmişə. Hələ 2 ildir, 3 ildir geyinənlər var. Belə vadalaskalar da yeni gəlib, bu cür koftalar da yeni gəlib. Hamısı 5 manatdır, hamısı 5-ədir xanım. Hələ paçkaları indi açıram, baxın. Paçkalarını, paketlərini indi çıxardıram. Bu cür vadalaskalar da var, bunlar da 5 manatdır. Çeşid çoxdur, baxın, seçim çoxdur. Hər cür kofta çeşidi var bunların içində, hər cür. Hamısı da razmirlər də var. Nə qədər istəsə seçib götürə bilərsiniz. Bax, belə vadalaskalar da var. Bunlar da 5 manatdır. Bunlardan da götürə bilərsiniz. Paketi açım görək burada yenə nə var. Ay Allah, vadalaska tapdım. Nə gözəl qalın. Buna bak, gör nə gözəl çeşiddir. Götür də. Allah da vadalaska var. Aradasa 5 manat. 18 manata gedib alırsan. Ələ paçkaları indi açıram. İndi çıxardıram bir-bir.
Götür bundan da. Aa, bu ne güzel şeydi belə. Bir trafikat isteyeyim. Hala. Götür abi bir götür. Ne? Verdim ona götürdü. Bu ne güzel jaketti bak. Hala bunu. Al götür bunu. Verme hiç kime. Verme hiç kime. Yoksa vermeyeceğim ha onu sana. Verme hiç kime. Hansını deyirsən? Aa, bu da güzel şeydi abi. Hala bunu da götür. Satmağı alırsan yığa apar da. Biz aptavoy satırıq. Tək tək də satış var. Toptan da satış var. Bütün mağazalarımızda hamısından əldə eləyə bilərsiz. Almışsan yaxşı eləmişsən. Buradan da götür. 5-ci sıra 2-ci korpus mağaza 20. İstədiyiniz vaxt buyurub yaxınlaşa bilərsiz. Əlaqə nömrəmizdə, YouTube səhifəmizdə harada yazsaz, bax bu cür yazın çıxır. Bütün mallar 3 yazın yazsaz çıxacaq. O burada səhifəmiz Instagram'da, YouTube'da, TikTok'da hamısında var. Bütün mallar 3 yazın. Hop, belə kapşonkalarımız da yeni gəlib. Hansı bölgəyə istəsəz yığırıq 150 manatlıq, 200 manatlıq. Nə qədər istəsəz yığıb göndərə bilərik. Kart hesabımıza pulu vurursunuz, veririk İran avtobuslarına, avtobuslarından götürə bilərsiniz. Bütün hər yerdən elə işləyirik. Naxçıvana kimi çatdırılmamız var. Yəni toptan çatdırılmadır. Tək-tək ancaq mağazamızda satış var, mağazamıza yaxınlaşın. Tək-tək ancaq mağazadan əldə edə bilərsiniz. 15 manatdır. Rənglər də var orada. Baxın, bu cür poftalar da var. Hamısı fərqli-fərqli, gözəl-gözəl modellərdir. Hamısını gəlib 5 manatdan əldə edə bilərsiniz. Bunların hamısının şəkilləri Instagram səhifəmizdə inşallah paylaşacağım. Bu cür qalın anqolkalardır. Hamısını razmerləri ilə də siz nə qədər istəsəz gəlib götürə bilərsiniz. Səcərəkdə 5-ci sıra, 2-ci korpus, mağaza 20. Toptan satışdır, tək-tək satışda var. Nə qədər istəsəz çeşid var. Gəlib götürə bilərsiniz. Hər cür kofta çeşidi var, bu cür qalın koftalar. Baxın, bu cür çeşidlərimiz də gəlir. Vitrovkalardır, qızlar üçün çox super bir çeşidlərdir. Yəni 15 manata, 20 manata olan koftalar hamısı, hələ bunlar presdən çıxıb ütülənməyib. Bunlar ütülüyürsən, qaymaq kimi mallardır. Hər cür çeşidlər, hamısında materialı bir-birindən gözəl. Yup yumuşaq. Gəlib götürə bilərsiniz. 5-ci sıra, 2-ci korpus, mağaza 20. Baxın, bu cür vitrovkalar qızlar üçün. 5 manatdan əldə eləyə bilərsiniz. Götür, verdim sənə. Baxın, bu cür modellər də var. Çinlər bu cür. Çox gözəl, fərqli-fərqli çeşidlər var. Baxın, bunlar jaketlərdir, üst geyimləridir. Çoxdur, üst geyimləri də var, koftalar da var. Hər cür növdə koftalardır. Hamısında bir-birindən gözəl materialları var. Gəlib götürə bilərsiniz hamısını.